qarlı, çoğunlu, həddindən artıq Bakıdan da məlumatımız var. Yağışın yağdığı günlərdə ailəm demək olar ki, evsiz olaraq həyətdə məskunlaşır. Kanalımıza müraciət edən Leytenant Asiman Mehmanoğlu Xəlilzadə bildirir ki, uzun müddətdir ailəsinə qarşı olan özbaşınalıqlarla mübarizə aparsa da bütün səyləri nəticəsiz qalıb. Belə ki, bəzi rüşvətxor məmurlar 30 ildir yaşadıqları və atasının adını olan Sabunçu rayonunda yerləşən mənzillərini qanunsuz yerə əllərindən alıblar. Şikayətçi bildirir ki, həyətdə taxtadan tikdikləri balaca evdə yaşayırlar. Qışda evi isitmək heç də asan olmur. Yağış yağdıqdaysa evin tavanı damır. Azərbaycan Respublikasına qarşı erməni təcavüzü başladığı gündən ordu sıralarına könüllü olaraq yazılmışam və komandanlıq tərəfindən təyin olunduğu hərbi hissədə, en salih hərbi hissədə erməni təcavüzkarlarına qarşı mübarizə aparmışam və bugün də qalib ordunun bir məsulu kimi qürurla Azərbaycanın işğal altından azad olunmuş torpaqlarından bu videonu çəkirəm. Bu videonu çəkməkdən məqsədim ondan ibarətdir ki, mən ehtiyata buraxıldıqdan sonra ailə üzvlərimə qarşı böyük haqsızlıqlara məruz qalmışıq. Və belə ki, 4 ilə yaxın mübarizə aparsam da bəzi rüşvətxor məmurların öz imkanlarından sui-istifadə edərək ailəmizə qarşı törətdiyi hadisələrin qarşısını ala bilmədiyimə görə bugün ordu sıralarından Ali Başkomandana səslənmək istəyirəm və Ali Başkomandandan ailəmizin qarşı olan haqsızlıqların qarşısının alınması üçün kömək istəyirəm. Belə ki, bir sıra məmurlar Əhmədov, Mehman Calaloğlu və onun kimi 9 nömrəli notarial kontrolun rəisi Sadıqov Rəşadat Zülfüqaroğlu və onlara havadarlıq edən bir sıra məmurlar ailəmin 30 ildən artıq yaşadığı atam Xəlilov Mehman Əlioğlunun Sabunçu rayonu 2-ci sahə ərazisində 30 ildən artıq yaşadığı mənzil ailəmizin əlindən alınmışdır. Bu qarlı, çoğunlu, həddindən artıq Bakıdan da məlumatımız var. Yağışın yağdığı günlərdə ailəm demək olar ki, evsiz olaraq həyətdə məskunlaşır. Birlik taxtadan, dikdən tikilmiş bir evdə, evdə demək olmaz, bir qutuda demək olar ki, məskunlaşırlar. Və bu barədə müxtəlif qurumlara müraciətlər eləsək də, məhkəmələr qarşısında vəsadətlər qaldırsaq da heç kim bizim haqqımızı bərpa eləməyə belə ağlımızdan belə keçirməyib. Bugünə kimi ailəmiz köməksiz vəziyyətdə yaşayır. Və mən də bugün ağır şəraitdə, cəbhə bölgəsində xidmətimi davam elətdirirəm. Mənim də fikrim ailəmin yanındadır. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edir. O, bu məsələnin araşdırılmasını və ailəsinə qarşı olan özbaşınalığın aradan qaldırılmasını xahiş edir. Azərbaycan məmurlarına, eyni zamanda da başda ali komandana səslənmək istəyirəm ki, bizim ailəmizə yaxından köməklik göstərilsin, ailəmizin tapdalanan hüquqları bərpa edilsin.